Zaqatalada mikroavtobus ilə miniki avtomobili toqquşub, 3 nəfər xəsarət alıb. Hadisə bugün axşam saatlarında Yevlax-Zaqatala-Gürcüstan sərhəd magistral yolunun Zaqatala şəhəri ərazisindən keçən hissəsində baş verib. Hərəkətdə olan Mercedes Vito markalı mikroavtobusla miniki avtomobili toqquşub və nəticəsində 3 nəfər rayon sakinləri aldıqları müxtəlif dərəcəli bədən xəsarətləri ilə Zaqatala rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Gəncədə 17 yaşlı oğlan qətlə yetirilib. Gəncə şəhər prokurorluğundan verilən məlumata görə, bugün saat 6 radələrində 2005-ci il təvəllüdlü Həsən Novruzovun aldığı xəsarətdən xəstəxanada ölməsi barədə məlumat daxil olub. Araşdırmalarla zərər çəkmişin tanışı 1984-cü il təvəllüdlü Azər Mövsümovun sentyabrın 19-u bıçaqla Həsən Novruzova xəsarət yetirməsi nəticəsində sonuncunun almış olduğu xəsarətdən xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Cinayət Məcəlləsinin 126.3-cü maddəsi ilə cinayət işi başlanıb, Azər Mövsümov şübhəli şəxs qismində tutulub, istintaq davam etdirilir.